Biden BMT'nin iqlim dəyişikliyi konferansı üçün Misrə səfər edib. Çin ölkədə koronavirusa 10.000 yeni yoluxma halının qeydə alındığını bildirir. UNESCO'nun yeni hesabatında jurnalist qətillərinə cəzasızlığın qəbul edilməz dərəcədə yüksək olduğu deyilir. İndi isə daha ətraflı. ABŞ Prezidenti Joe Biden cümə günü Misirdə Birləşmiş Millətlər Təşkilatının İqlim Dəyişikliyi Konferansında iştirak edir. Onun ABŞ-ın ölkə daxilində və xaricdə iqlim problemlərinə qarşı mübarizədə gördüyü işlər barədə danışacağı gözlənilir. Verilən məlumatlara əsasən konfransdakı bəzi nümayəndələrin ABŞ-ın etdikləri ilə maraqlanmadığı görünəcək. Əksinə, bir çox varlı ölkələrin ekoloji fəlakətlərdən əziyyət çəkən ölkələr üçün dərhal nə edə biləcəyi ilə bağlı daha çox maraqlanır. Misal üçün, Pakistan bu il ölkəni bataqlığa qərq etdiyi və milyonlarla dollar zərər vuran iqlimlə əlaqədar danışıqlara görə dərhal kompensasiya tələb edir. Distopiya artıq qapımıza çatıb deyə Pakistan İqlim Naziri Sheri Rehman Reuters-ə bildirib. 2015-ci ildə 196 tərəf digər şeylərlə yanaşı inkişaf etməkdə olan ölkələrə iqlim dəyişikliyini itki və zərərlə mübarizədə kömək etmək üçün varlı dövlətlərə ildə 100 milyard dollar ayırmağı öhdəsinə götürən qanunlu qüvvəyə malik olan Paris sazişini imzalayıb. İqtisadi Əməkdaşlıq və İnkişaf Təşkilatının töhfələrinin izlənməsi göstərir ki, ölkələr bu məqsədə çata bilməyib. Ekologlar deyir ki, zəngin dövlətlərin iqlim dəyişikliyinin səbəb olduğu itki və zərəri qarşılamaq üçün 100 milyard dollarlıq öhdəliklərin yerinə yetirməyə diqqət yetirməlidirlər. Digər tərəfdən, Pakistanın Xarici İşlər Naziri Bilaval Bhutto Zardari ölkələrin iqlim dəyişikliyinin təsirləri üçün ehtiyac olduğu xərcləri ödəmək üçün yeni bir plan hazırlayıb. Qeyd edək ki, Biden cümə günü Misirin kurort şəhəri Şarm Əl-Şeyxdən ayrıldıqdan sonra Şərqi Asiyada iki beynəlxalq sammitə yollanacaq. Çin koronavirusa yoluxmanın yeni dalğası ilə üzləşib. Baxmayaraq ki, ölkənin qərbi və cənubunda məhdudiyyətlər tətbiq olunur, cümə günü ölkədə 10 mindən çox yeni yoluxma halı qeydə alınıb. Yoluxmalar səbəbi ilə Pekin şəhər parkları bağlanılıb və digər məhdudiyyətlər tətbiq edilib. Cümə günü ölkədə 10.729 yeni yoluxma halı qeydə alındığı bildirilir. Onlardan demək olar ki, hamısı heç bir simptom olmadan testləri müsbət çıxanlardır. Cümə günü cənubda istehsal mərkəzi olan Guangzhou və qərbdəki megapolis Chunxi-də 5 milyondan çox insan evlərə qapadılıb. Pekinin 21 milyon əhalisinin əksəriyyətinin gündəlik testlər verməsi ilə daha 118 yeni yoluxma hadisəsi qeydə alınıb. Bir çox şəhər məktəbi onlayn dərslərə keçib, xəstəxanalar xidmətləri məhdudlaşdırıb və bəzi mağazalar və restoranlar bağlanılıb. İşçilər karantində saxlanılır. Sosial şəbəkələrdə yayılan videolarda bəzi ərazilərdə insanların etiraz etdiyi və ya polis və tibb işçiləri ilə qarşıdurma yaşadığı əks olunub. Guangzhou-da və başqa yerlərdə karantin tədbirləri bazar gününə qədər bitməli idi, lakin rəsmilər bu cür məhdudiyyətləri heç bir izahat vermədən dəfələrlə uzadıb. Çin liderləri cümə axşamı milyonlarla insanı evlərinə qapadan və iqtisadiyyata ciddi şəkildə ziyan vuran sıfır COVID strategiyası səbəbilə ictimaiyyətdə yaranan məyusluğa cavab verəcəklərini vəd etmişdilər. Hökumət cümə günü ölkəyə gələn şəxslərin karantin müddətini azaltdığını bildirib. ABŞ səfirliyi bu həftə vətəndaşlarına çox zərurət olmadıqda Çinə səfər etməməyə və Çin daxilində səyahət etməməyə barədə tövsiyələrini təkrarlayıb. Noyabrın 11-də Azərbaycan Xalq Səhvəsi Partiyası Bakı Şəhər İcra Hakimiyyətinin qarşısında etiraz aksiyası keçirməyə cəhd edib. Aksiyada 100-dən çox insanın saxlandığı bildirilir. Aksiya iştirakçıları saxlanılanların bəzilərinə zorakılıq göstərildiyini bildirir. Təşkilatdan əlavə ediblər ki, hazırda saxlanılanların kimliyi və taleyi dəqiqləşdirilir. Aksiyanın təşkilatçıları saxlanılanların bəzilərinin artıq buraxıldığını deyir. Onlar həmçinin əlavə edir ki, hazırda saxlanılanlardan hamısının buraxılıb-buraxılmadığı dəqiqləşdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidməti bildirib ki, bugün noyabrın 11-də saat 16 radələrində bir qrup şəxs Bakı Şəhər İcra Hakimiyyətinin binası qarşısında razılaşdırılmamış aksiya keçirməyə cəhd edib. Cəhdin qarşısı polis əməkdaşları tərəfindən alınıb və həmin şəxslər ərazidən uzaqlaşdırılıb. Statın sonu. Açıqlamaya görə iştirakçılardan sərxoş vəziyyətdə olan əvvəllər məhkum olunmuş Ar Məmmədov polis xidməti avtomobilinin arxa şüşəsini sındırdığı üçün saxlanılaraq ərazi polis bölməsinə gətirilib. Lakin aksiyanın gedişatında Azərbaycan Xalq Səhvəsi Partiyasının fəallarından avtomobilin şüşəsinin sındırılması ilə bağlı fərqli açıqlamalar yayılmışdı. Bildirilənə görə avtomobilin şüşəsinə aksiyada iştirak etməyən mülki şəxs sındırıb və polisin gözü qarşısında ərazidən uzaqlaşıb. Lakin bütün bu açıqlamalara polisin xidməti avtomobilin şüşəsini sındırmaqda günahlandırılan Məmmədov deyilən şəxsin bunun yaxınların münasibətini öyrənmək mümkün olmayıb. Jurnalistlərə qarşı polis zorakılığından daha artıq, güya bu jurnalist olan tanınmadığınız şəxslər, heç kimin tanımadığı şəxslər, jurnalist şiddeti, presa şiddeti olmayan,
beciki olmayan şahslar zorakılık tətbiq elədilər. Bu artıq ilk dəfədir. Yəni həqiqətən biz bu aksiyalarda ilk dəfə bunu müşahidə edirik. Nə kimi müşahidə edirsiniz? 150 nəfərə yaxın adam saxlanıldı. Dəqiq sayını deyə bilmərəm. İndi dəqiqləşdirəcəyik. Zorakılıq halları, aşırı zorakılıq halları, kütləvi hal aldı bu dəfə, keçən dəfəki ilə müqayisədə və jurnalistlərin peşə fəaliyyətinə kütləvi surətdə maliyyə törədir. Xatladaq ki, 16-20 radələrində başlayan aksiyada azadlıq, istefa və ailə hakimiyyətinə son şüarları səsləndirilib. Polis aksiya iştirakçılarının qarşısını kəsib, irəliləmələrinə imkan verməyib. Bəzi iştirakçılara saxlayaraq avtobuslara mindiriblər və avtobusların hara getdiyini dəqiqləşdirmək mümkün olmayıb. Dünyaya baxış proqramı izləyirsiniz. 2006-cı ildən bəri dünyada 1300-dən çox jurnalist öldürülüb. 2 ildən bir jurnalistlərin təhlükəsizliyi hesabatını hazırlayan UNESCO əvvəlki illərlə nisbətən 2020-2021-ci illərdə daha az jurnalistin qətlə yetirdiyini qeydə alıb. Hərçənd 2021-ci ildə qadın jurnalistlərə qarşı ölümcül hücumların sayında artım var. 2006-cı ildən bəri dünyada 1300-dən çox jurnalist öldürülüb. Jurnalistlərin təhlükəsizliyi ilə bağlı 2 ildən bir hesabat hazırlayan UNESCO əvvəlki illərə nisbətən 2020-2021-ci illərdə daha az jurnalist qətli qeyd alıb. Hərçənd 2021-ci ildə qadın jurnalistlərə qarşı ölümcül hücumların sayında artım var. Digər tərəfdən bu il öldürülən jurnalist sayında yenidən sıçrayış baş verib. Bu ilin noyabr ayına da 76 jurnalist öldürülüb. 10 jurnalist Ukraynada Rusiyanın hərbi təcavüzünü işıqlandırarkən həyatını itirib. Bugünə də jurnalistlərə qarşı törədilən cinayətlərin 86%-nin üstü açılmayıb. Yəni, öldürülən hər 10 jurnalistdən yalnız birinin qatili məsuliyyətə cəlb edilib. UNESCO geniş cəzasızlıq mühitinin jurnalistlərə qarşı zorakı hücumlara təşviq etdiyini, ifadə azadlığını ciddi təhdid altına aldığını deyir. Bu halla mübarizə üçün hər il noyabrın ikisi dünyada jurnalistlərə qarşı cinayətlərə cəzasızlığa son günü kimi qeyd edilir. Elə bildilər ki, azad medianı bax bu qəbirdə basdıracaq. Reportyorların Azadlığı və Təhlükəsizliyi İnstitutunun direktoru Emin Hüseynov cəzasızlıq mühitinin Azərbaycanda da geniş yayıldığını deyir. Azərbaycanda son 17 ildə jurnalistlərə qarşı cəzasızlıq günü-gündən demək olar ki, artır. Bu təkcə 2006-cı ildən öldürülən Elmar Hüseynovun işi ilə əlaqəli deyil, digər qətlə yetirilmiş jurnalistlər də var. Bilirsiniz ki, Rafiq Tağı qətlə yetirilib, Novruz Əli Məmmədov qətlə yetirilmişdir, Rasim Əliyev qətlə yetirilmişdir, son qətlə yetirilən jurnalist bu ilin 22 fevralında Əvəz Şıx Məmmədov, Əvəz Hafizli təxəllüsüyle tanınan jurnalist olubdur. Və Hüseynov təkcə ölkə daxilində deyil, ölkə xaricində yaşayan jurnalist və bloqerlərə qarşı hücum və təqiblərin olduğunu, ancaq hökumətin cinayət faktlarını səmərəli şəkildə araşdırmadığını qeyd edir. Hökumət bu cinayətlərin qarşısını almaq üçün heç nə eləmir. Yenə dediyim kimi, axırıncı iş Əvəz Hafizlinin işi idi. Əvəz Hafizlinin işi ilə bağlı hökumətə dəfələrlə özü də müraciət eləmişdi ki, onun həyatını qorusunlar, amma qoruyan olmadı. Və biz əminliklə deyə bilərik ki, Azərbaycan jurnalistlər üçün ən təhlükəli olan ölkələrdən biridir bugün dünyada. Azərbaycanda jurnalistlərə qarşı təhdidləri araşdırmaq üçün ötən ay Avropa Şurası Parlament Assambleyası məruzəsi təyin edib. Mətbuat Şurasının İdarə Heyəti üzvü Müşfiq Ələsgərli jurnalist qətillərinin olduqca neqativ hadisə olduğunu deyir. Təəssüf ki, bugünə qədər də o qətilləri tapmaq, qatilləri tapmaq, cəzalandırmaq hələ də mümkün olmayıb. Bunun səbəblərindən biri rəsmi versiyaya görə həmin qatillərin sifarişçilərinin və icraçılarının xarici ölkə sərhədlərindən xaricdən idarə olunması olmuşdu. Amma bir daha təkrar vurğulayıram ki, yəni Azərbaycan cəmiyyəti, media ictimaiyyəti və dövləti bu məsələyə kifayət qədər sərt reaksiya verdi. Hesab eləyirik ki, gec-tez nə vaxtsa bu məsələlərin belə deyək ki, həll olunması və qatillərin tapılması, cəzalandırılması nəhayət ki, mümkün olacaqdır. Azərbaycan Respublikasının Baş Prokurorluğu Elmar Hüseynov və Rafiq Tağı işi ilə bağlı sorğumuza cavab olaraq, cinayəti törətmiş şəxslərin müəyyən edilməsi üçün zəruri istintaq əməliyyat tədbirlərinin davam etdirildiyini bildirib.
Azərbaycan Sərhədsiz Reportyorlar Təşkilatının bu il yayımladığı mətbuat azadlığı indeksində 154-cü yerdə mətbuatın azad olmadığı ölkələr sırasında yer alır. Rəsmi Bakı isə ölkədə bütün hüquq və azadlıqların qorunduğunu, jurnalistlərin sərbəst fəaliyyəti üçün tam şərait yaradıldığını bildirir. Emil Bağrov, Amerikanın səsi üçün. Bu həftə dünyaya başda isə çatdıracaqlarımız bu qədər. Amerikanın səsinin efirindən mən Bayram İskəndərov sizə sağollaşıram. Hələlik.